Nə oldu? Nətər tıxalan? Vəziyyəti pisdir. Yıxılıb başlayın bardura. Bu. Canım üçün. İndi mən Ha, nətər- siz gedin lan, siz eləyin ad gününüzü. Nə- Ha, anam atası deyiləm ha. Anam deyil mənim. Ha. Billə, mən tanıyım, billəm anandır. Və nətər olacaq? Bəs mən axı zəng elədim, dedim oradan da anama dedim gəlirsin, niyə? Ha, çatmır sənə. Deyirəm ki, anamdır. Başa düşürsən, anamdır. Mənim anamdır. Ha, sağlığına qismət. Yıxılıb, Başı təpəsi dəyib dəyib bardura, bardura, hə, bildim. çatlayıb başı. O da mənim anamdır. Bə dedim gələsiniz iki dənə yer tutduq restoranda, mən nətər olacaq? Ay zatına nəli, Qurban burada olum. saxlayacam səni ha. Bəlkə belə eləyəsiniz. Xalamla gələsiniz, bir yarım saat oturasınız. Xalam dincəlsin, sən də bir gəz, çıx çölə bayıra bir gəz, cəmaatı gör. Puh, buna bax, az mən 18 yaşından gəzirəm. Dədəm məni hər yeri gəzdirib. Bütün dünyanı gəzdirib, təpədə kimi. 20 il bundan qabaq. Az, zato mənim maşınım var. Mənim ərimin maşını var. Az, zato mənim biznesim var. Mənim ərimin biznesi var. Az zato mən svobodnuyam. Mən hara istəsəm gedirəm. Nə istəsəm alıram. Yuh. Mən də qaşımı alıram.